Berlində yeganə müsəlman mərkəzi deyərdim. Şəhidlik məscid deyirlər. Həmçinin bu qəbristanlıq da və həmçinin bu məscidin arxasında qəbristanlıq da Almaniyada vəfat edən müsəlmanların qəbristanlığıdır, məzarlığıdır. Bu Türk məscidinin içidir. Qəbir tapdım. Çox şükür qəbir tapdım. En son anda Cahangir bəy Kazımbəyev burada KGB 1955-ci ildə onu sui-qəsd eləyib. Gəncə üsyanının başçısı Cahangir bəy gəldim sənin üçün. Gəldim torpağını gətirməyə. Bax İmamzədədən torpaq gətirmişəm zaten. Azərbaycandan torpaq gətirmişəm. Biz artıq müstəqilik. Yəni qanlarımız boş-boşuna axmadı Cahangir bəy. Bax İmamzədə torpağıdır. Sənin üçün gətirmişəm. Ruhun şad olsun, ruhun şad olsun. Bax. Gətirmişəm Cahangir bəy. Ruhun şad olsun. Gəncə torpağıdır. Axır ki tapdım. 3-cü, 4-cü zətdən sonra tapdım qəbir axır ki. Ümidlərim hamısı üzülmüşdü. Allah rəhmət eləsin. Türk şəhidliyinin məzarlığı, Türk camisinin məzarlığında buraya hər tərəf bağlı idi, tapa bilmirdim buranı. Çox şükür Allah, çox şükür tapdım qəbirini. Allah rəhmət eləsin Cahangir bəy. Öz dilimizdə danışırıq. Paytaxtımızdan gəlirəm, ölkəmiz müstəqildir, narahat olmayın. Ruhun şad olsun. Axıdılan qanlarımız boşuna olmadı. Allah sənə rəhmət eləsin. Siz də Berlinə gəlsəz, sizdən tapmaq asandır buranı. Koordinat da verə bilərəm. Çox xoş oldu mənə. Adam onsuz qürbətdə vəfat edib. Ağıracı yaşayıb. Qürbətdə olmaq bilmirsin nə dəqiqətən. Və ən əsası da bilirsən ki, uğrunda qan axtığın dövlət artıq var. Müstəqildir. Biz öz dilimizdə danışırıq. Öz paytaxtımız, ordumuz, vətənimiz bütövdür. Qoyduğun kimi, demək olar ki, qoyduğun kimi də ölkən Cahangir bəy. Necə qoyub girmişdin, bax elədir.